Beynəlxalq hüquqdan xəbəri olanlar Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. İndi isə qayıdaq Ermənistanın Şuşaya səfər edən səfirlərin ölkələrinə nota verməsi məsələsinə. Bu qədər absurd və gülünc nota yalnız əlbəttə ki, Ermənistandan çıxa bilərdi. Beynəlxalq hüquqa hörmət etməyən Azərbaycanın ərazilərini 30 ilə yaxın işğal altında saxlayan bir ölkədən. Amma onların da cavabı verilib. İzləyək. Ermənistan tərəfi hələ də beynəlxalq hüquqa zidd olan ərazi iddialarından əl çəkmir. Şuşaya səfər edən səfirlərin ölkələrinə nota verilməsi onların məkirli siyasətini bir daha ortaya qoydu. Bu da azmış kimi Ermənistandakı diplomatik nümayəndələrə xəbərdarlıq edildi. Düşmən Şuşanı utanmadan qədim erməni torpağı hesab etməklə yanaşı, həm də Artsağın mədəniyyət paytaxtı kimi təqdim etdi. Səfirlərin səfəri qeyri-qanuni adlandırıldı. Bu absurd və gülünc bəyanata isə rəsmi Bakının cavabı gecikmədi. Xarici İşlər Nazirliyindən bildirildi ki, bu bir daha Ermənistanın hələ də beynəlxalq hüquqa zidd olan və ərazi iddialarından çıxış edən mövqe sərgilədiyini göstərir. Ermənistan tərəfinin Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində olan ərazilərinə edilən hər hansı bir səfərdən bağlı nəinki etiraz etmək, hətta bu səfərləri şərh etməyə belə ixtiyarı yoxdur. Çünki söhbət Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsindəki ərazilərdən gedir. Siyasi şərhçilər düşünür ki, diplomatik korpus təmsilçilərinin Azərbaycan ərazilərinə səfəri Ermənistanda ciddi narahatlıq yaradır. Çünki həmin ərazilərdə Ermənistan təxribatlarının izləri açıq-aşkar görünür. Onlar belə səfərlərin miqyasının məhdudlaşmasında maraqlıdırlar ki, Ermənistanın dövlət olaraq mahiyyəti haqqında, ermənilərin xalq olaraq təbiəti haqqında dünya ictimaiyyətində formalaşmış olan negativ imic daha da güclənməsin. Və bu baxımdan da təbii ki, onlar blef xarakterli bəyanatlar verirlər. Təbii ki, onun heç bir nəticəsi olmayacaq. Rəsmi İrəvanın bu bəyanatı noyabrda imzalanan üçtərəfli atəşkəs sazişinin şərtlərinə ziddir. Razılaşmanın birinci bəndində göstərilir ki, tərəflər tutduqları ərazidə qalacaqlar. Növbəti bəndlərdə isə Ermənistanın digər əraziləri tədricən boşaltması tələb olunur. Bundan əlavə, beynəlxalq təşkilatlar da Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyır. Hətta Ermənistan özü belə Qarabağı müstəqil dövlət kimi tanımayıb. Bundan əlavə, diplomatik korpuslara bildirilən şifahi nota Ermənistanın Xarici İşlər Nazirliyinin Baş Nazir Paşinyanın imzaladığı qərara qarşı çıxdığını göstərir. Ermənistan tərəfi siyasi təxribatlardan əl çəkmədiyi kimi hərbi təxribatlarını da davam etdirir. İyulun 13-ü və 14-ündə Azərbaycan ordusunun mövqələrinin müxtəlif istiqamətlərdən atəşə tutulması bunun bariz nümunəsidir. Xarici İşlər Nazirliyindən bildirilir ki, bölgədə vəziyyətin bu şəkildə inkişafının bütün məsuliyyəti Ermənistanın üzərindədir. Ermənistan tərəfinin son zamanlar bölgədəki kövrək sürühü pozmaq və Azərbaycanın mövqələrini davamlı şəkildə atəşə tutmaq cəhdlərini qətiyyətlə qınayırıq. Və bir daha qeyd eləmək istərdik ki, Azərbaycanın bölgədə sülhü, təhlükəsizliyi, dayanıqlı inkişafı təmin etməyə çalışdığı bir vaxtda Ermənistan tərəfinin bu kimi addımları destruktiv yanaşma nümayiş etdirməsi qəbul edilməzdir. Siyasi şərhçilərə görə isə atəşkəs rejiminin pozulması gözlənləndir. Bununla Ermənistanın daxili auditoriyasının diqqətini bu və ya digər məsələlərdən də yayındırmağa çalışırlar. Bildiyimiz kimi Ermənistanda hökumətin formalaşdırılması prosesi həyata keçirilməkdədir. Görünən tərəf ondan ibarətdir ki, qalib siyasi dairə rahat bir şəkildə özünə uyğun bir formada hökumət formalaşdırmaq üçün daxili auditoriyanın da diqqətini əsas məsələlərdən yayındırmağa çalışır. Bütün bu proseslər onu göstərir ki, Ermənistan rəhbərliyi hələ də müharibənin yaratdığı yeni reallıqla barışmaq istəmir. Erməni xalqını saxta iddialar və ümidlərlə aldatmaq niyyəti güdür.